Yusuf ne dedi? Doğru dedim ona. Mehmet Belmer'den Allah rahmet eylesin. Allah mekan. Burada götürdüm. Başka adamlar boşamakta basın. Selam. Aa, ben öldüm seni. Sağ olun. Sağ ol, Allah canı çıkarsın. Yerleşim kebrin biri başlayasın ha. Yok. Ama kebede yeni badım yeni Sağ ol. Söyle güzel Gel yer var burada. Gel. Hadi hanım. Amin. Helal olsun gel. Gülleri koyun. Kimde gül var koysun. Allah rahmet eylesin. بسم الله الرحمن الرحيم والله الذي لا إله إلا هو عالم الغيب والشهادة هو الرحمن الرحيم والله الذي لا إله إلا هو الملك القدوس السلام المؤمن المهيمن العزيز الجبار المتكبر سبحان الله عما يشركون والله الخالق البارئ المصور له الأسماء الحسنى يسبح له ما في السماوات والأرض وهو العزيز الحكيم صدق الله العظيم سبحان ربك رب العزة عما يصفون وسلام على المرسلين الحمد لله رب العالمين آمين الحمد رب العالمين الصلاة الفاتحة اللهم صل على محمد Gel. Gel buraya. الرحمن الرحيم مالك يوم الدين عليهم ولا Allah rahmet eylesin. Allah kabul etsin. Hürmetli cemaat. Aziz şehit ataları. Hürmetli şehit anaları. Bildiğiniz gibi bugün biz Köyler kent cennet mekan olan and yerimiz olan şehitler kıyabanındayız. Babanın anım günündeyik. Bu anım günün siz bildiniz ki bunu hiç kim bile bilmez bir kurban olduğum Allah'tan başka. Dün bugün biraz İlham müellimin başı karıştı. O da bunların da Allah her birine rahmet eylesin. Allah bütün şehitlerimizi, Allah burada uyanların hamısı rahmet eylesin. Allah bütün şehitlerimizi cennetinde eylesin. Ya Rabbim ya Resulallah. Ona göre de geldiniz, yığışmışsınız her birinizden razıyam. Allah Teala olsun her birinize hoşbaxt eylesin, hürmetli Göyler cemaati. Qədir bilən Göylər cemaati. Bax, bugün buradasınız. Bu özü bir fərəhdir, bu özü bir təsəllidir. Həm elham kişiyə təsəllidir, həm bırakırsan insanı, həm də babiyyət təsəllidir ki, xalqim, mənim cemaatim, elim qarşımdadır. Ona görə də sözdən bu 7 il ərzində elədiyim xaşın birində yenə də eləyirəm, yenə də eləyəcəyəm. Bir dəqiqəlik sükut elə bütün şəhidlərimizi xatirəsini yad edək, sonra tədbirimizi davam etdirək.
Allah rəhmət eləsin. Bu böyük qüvvədir. Bax, bu qarşımızda olan qüvvə böyük qüvvədir. Mən deyirəm babaya, sənin qarşında izdiham var bugün. Bütün şəhid ataları, şəhid anaları buradadır. Bütün göylər cəmaatı burada sənin qarşındadır. Qardaşın solunda, bazıların isə sağındadır. Göylər kənd icra nümayəndəsinin sədri hörmətli Məhəmməd müəllim buradadır. Göylər kənd bələdiyyəsinin sədri hörmətli Çingiz müəllim buradadır. Şamaxı rayon bu şöbəyə baxan idarənin rəisi buradadır, hörmətli Aqil müəllim. Bütün göylər cəmaatı buradadır və eyni zamanda göylər kənd daxilində hörmətli Elton, Hacı Elton buradadır. Və eyni zamanda Şamaxı rayon ağsaqqalı Ağarza babanda sənin qarşındadır. Allah Teala bütün şəhidlərimizə rəhmət eləsin, yerləri cənnətdə olsun. Allah Teala hamımızı xoşbaxt eləsin, hörmətli cəmaat. Bu böyük qüvvədir. Bir şey sizə xatırladım. Siz bilirsiniz ki, İlham çox gözəl insandır. Mən buraya İlhamı tərif eləməyə gəlməmişəm. Mən siz yaxşı bilirsiniz, nöş gəlmişəm, nöş gəlirəm. Amma yaxşı insanların, qədir bilən insanların demək lazımdır, xalqa çatdırmaq lazımdır. Xalq bilsin ki, yaxşı insanlar kimdir? İlham çox gözəl insandır, hörmətli göylər cəmaatı, əziz şəhid ataları, hörmətli şəhid anaları. İlham çox iri adamdır, çox ağıllı adamdır. İlhama desin, sağdan ayaq üstə deyən adamdır. Ona görə də İlham kimi desin ki, mən arxamdan sutqa ilə gəl, başlama olmaqla hamımız gedərik onun arxasıcan. Elədir də baba, əlbəttə baba onun qardaşdır. Görün, illərlə bu adam axtarıldı, tapılmadı. Allah Teala getdi bunun nəşin elə yerdə tapdırdı ki, elə vəziyyətdə yetirdi ki, elə vəziyyətdə göstərdi ki, anasının sağlığı ilə bir yerdə gəldi bunun nəşi Göylər kəndinə. Orada heç kim yoxdur, heç babası yoxdur orada. Ancaq orada hörmətli Hacı Mərhəmət və bir də Şamaxı rayon ağsaqqalı qarşınızdakı ağsaqqalımız idi. Onun anası necə sarmaşmışdı onun o tabutuna. Buna Allah bilir. Çünki bu yaxşı adamdır ki, gəldi özünü çatdırdı. Mən demirəm bir hamı yaxşı adamdır. Ümumiyyətlə, Göylər cəmaatı sizdən çox xahiş edirəm. Deməyin ki, ağsaqqal, sən onları belə tanıtdırma. Xeyr, mən də sizi qədər bu kəndini içərsin deyəm. Mən də sizi qədər bu kəndi bilirəm. Mən də sizi qədər bu kəndin adam olmuşam, indi adamıyam. Hörmətli cəmaat, nə qədər danışdıq, yenə də çox, bizim üçün azdır. Bunlar üçün nə qədər danışdıq, yenə də azdır. Nə qədər sürünsək, yenə də azdır. Bütün bu gördüyümüz işlər, bütün bu elədiyimiz ya xeyir işlər, bütün bu aldığımız maşınlar, temiz öylər. Bax, bu geyindiyimiz paltarlar hamısı baharın sayəsindədir. Allah Teala bütün şəhidlərimizi, canların, ataların, anaların, qalan bağlarını salamat eləsin, ya Rabbim, ya Resulallah. Cənnətdə olsunlar bütün şəhidlərimiz. Ya Rabbim, ya Resulallah. Bu günləri biz babanın qeyd elədim, yenə də qeyd edirəm, anam günündəyik. Bu anam günü elə belə anam günüdür, bu anam günü çox gözəl anam günüdür. Hər bir şəhidlərimizin anam günləri, istər günləri. Hamısı gözəldir, şükür Allah'a. Hörmətli baba, zaten. İlham, buradasan, qardaşın solundasan. Mən bir neçə kəlmə sizə söz verəcəyəm. Bu cəmaatda, bu xalqa müraciət elə, təşəkkürlə, sonrası mən deyim. Buyur. Çox sağ olun, Səkkan. Mən də tədbir iştirakçılarının hamısını salamlayıram. Allah hamımızdan razı olsun. Allah köməyiniz olsun. Bu neçə illərdə bizimlə bir yerdəsiz. Ağsaqqal başda olmaqla hamımız bizimlə bir yerdəsiz. Allah hamımızdan razı olsun. Allah köməyiniz olsun. Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Allah hamımızın canını sağ eləsin. Bir də bir şeyi nəzərinizə çatdırım ki, yəni bu tədbir elədir ki, indi hamı bilir bizim bu... Onları deyəcəyim, onlar dedim, sən təşəkkürlü elə, təbrik elə, onu mən deyəcəm. Allah razı olsun, Allah hamımızı kömək. Çox sağ olun. Bacılarımdan hansısa mən söz vermişəm bir dəfə, hansıydı o? Buyurun, hansısa buyurun biriz. Allah bütün şəhidlərə rəhmət eləsin. Gələn ayaqlarınıza var olsun. Allah hamısının itənləri də Allah xeyirli gözün yıxsın. Amin. Hamının. Qazilərimizə də Allah kömək olsun. Təşəkkür edirəm. Gələnləri də Allah canını sağ eləsin. Ölənlərinə rəhmət eləsin. Gəlirəm müəllimə. Siz elə həmin anası, həmin də bacısısınız bütün şəhidlərin. Buyurun. Salamlayıram hamıları. Bugün baba qardaşımın torpağa qoyulduğu gündür.
Anası nə qədər gözlədi, qardaşı, bacısı nə qədər gözlədi bu günü. Mən bütün şəhidlərə demək istəyirəm ki, sizin ruhunuz şad olsun. Biz bugünkü günümüzü, bugünkü yaşayışımızı, gördüyümüz bütün bu işləri hamısından görə sizə borcluyuq. Hər birimizin sizə can borcumuz var. Mən babanın qardaşına, bacısına səbir diləyirəm və bütün şəhidlərin qarşısında baş əyirəm. Allah hər birinizdən razı olsun. Teşekkür ederim. Cemile Hanım, göylerdeyim. Siz de göylerdesiniz. Buyurun. Sabahınız xeyir, xoş gəlmisiniz. Benim obam, camaatım. Baba, qardaş, bacı, Allah ruhunu şad eləsin, məkanın cənnət eləsin. Ruhların şad eləsin, cəmi şəhidlərin, qazilərimizə Allah ömür versin, şəhidlərimizin ruhunu şad olsun. Baba kimi mənim də qardaşım tapılsın, gəlsin, xeyri atamın, anamın gözü yürüsün. Allah razı olsun, Allah qəbul eləsin, Təşəkkür gələn edirəm. ayaqlarınız var olsun. Şehit atası Natik Müəllim buyur. Çox sağ ol, ağsaqqal, söz verdiyinizə görə. Mən də bütün ziyarət iştirakçıları hamınızı salamlayıram. Xoş gəlmisiniz. Bu günləri baba qardaşımızın dəfn olunma tarixidir. Allah hamınızdan razı olsun ki, bu günləri İlham qardaşımızın, onların ailələrinin yanındasınız. Ona görə hamınıza mən də öz növbəmdə bir şəhid atası kimi minnətdarlığımı bildirirəm. Allah baba qardaşımızın məkanın cənnət, məqamını uca eləsin. Onun timsalında cəmi şəhidlərin məqamı uca olsun. Amin. Və eyni zamanda bir daha İlham qardaşımızın Allah səbrin versin ki, dünənki hadisədə gəldi, Allahın köməkliyi ilə gəldi, dəfn olundu. Bir daha Allah səbrinizi versin. Allah dövlətimizi, dövlətçiliyimizi qorusun. Ordumuz güclü, qüdrətli olsun, basılmaz olsun. Allah bir də belə qanlı, qadalı, müharibənli günlər ölkəmizə, dövlətimizə qismət eləməsin. Ona görə də Allah hamımızın, şəhid valideynlərinə də hamısına səbir diləyirəm. Bir daha sağ olun. Teşekkür ederim. Dolgun düzgün hava çıksın için. Galip buyur şehit atası. Çox sağ olasın. Mən də bütün ziyarət iştirakçılarını salamlayıram. Dəyərli şəhid valideynlərin, gələn qonaqları, göylər cəmaatı hamısı sabahınız xeyir olsun. Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Allah baba qardaşımın da məkanın cənnət, məqamını uca eləsin. İlham qardaşıma, bacılarına səbir versin inşallah. Allah ordumuzu qorusun. Amin. Allah xidmətdə olan bütün əsgərlərimizi qorusun. Üçrəngli bayrağımızı daim ucalarda dalğalandırsın. Allah hər birimizə səbir versin. Allah rəhmət eləsin. Allah səbir versin. Teşekkür ederim. Hürmetli Galip kardeş. Çok sağ olun. Sübhan şehit atası. Buyurun. Allah hamımızdan razı olsun. Şəhidi ziyarət eləməyə hamının borcudur, ən xüsusilə şəhid valideynlərin, şəhid ailələrinin. Şəhidi sevmək lazımdır. Onlar bizim qeyrətimizi, namımızı qoruyublar. Baba qardaşın ilə hardasa həm yaşadıq, eyni vaxtda döyüşmüşük. Bizim dövrdə torpaqlar getdi. Sonradan bizim Qarabağ görməyən oğlanlarımız, o vaxtı doğulmayan uşaqlarımız getdi, Qarabağları aldılar. Bu üçrəngli bayrağımızı Qarabağda sancdılar. Burada əsgərlərimiz də döyüşdü, söz yox. Əsas onlardır, onlar canlarını verdilər. Amma dövlətin, cəmaatın, xalqın birliyi, bərabərliyi oldu. Bu birliyi, bərabərliyi bizim elimizə, obamıza, ən əsas o 2020-ci il birliyi, bərabərliyi bu elimizə, obamızdan Allah əski eləməsin. Məhz bu qələbənin sayəsində bizim yüzlərlə bir şəhidlərimiz tapıldı, gətirildi, dəfn olundu. Bu bir növ bizim indiki dövrümüz üçün qürur vericidir, amma 92-ci dövr üçün bizim mirasımız qalmasaydı, bizim balalarımız gedib, oğlanlarımız gedib şəhid olmayacaqdı. Biz inşallah gələcəyə gözəl Azərbaycan qoyub gelmişik bu şəhidlərimizin sayəsində. Allah yerlərini cənnət eləsin. Şəhidlik hər adama qismət olmur. Bilirsiniz ki, şəhid valideynlərin çoxsu müharibədə iştirak edib 92-ci il müharibəsində. Bizlərə nəsib olmalı, gəldi balalarımıza nəsib oldu bu şəhidlik. İnsanın dünyada qazanacağı ən böyük zirvədir, şəhidlik zirvəsi. O hər kəsə qismət olmur. Allah yerini cənnət eləsin. Yaxınlarına səbir diləyirəm. Bizim üçrəngli bayrağımız daima dalğalansın bütün Azərbaycan torpağında. Çox sağ olun, Allah hamımızdan razı olsun. Teşekkür ederim. İmran müəllim. Hörmətli Şəhid atası. tədbir iştirakçıları, hörmətli şəhid valideynləri,
hörmətli göylər cəmaatı, hər birinizin sabahınız xeyir olsun. Amin. Bugün baba qardaşımızın, bizim hər birimizin qüruru olan şəhidimizin tədbiridir. Allah məkanın cənnət, ruhun şad eləsin. Məndən əvvəl çıxış edən yoldaşların, bacıların, qardaşların hər birinin fikrinə böyük hörmətlə yanaşıram. İlham qardaş, Allah sizi bu qardaşımıza qardaş ata vəz verib. Bir ağsaqqal dedi, həqiqdən siz qardaş o atasınız. Allah sizlərə, bacılar var, hər bir özə bol dözüm versin. Allah əmin nəvəsində məkanın cənnət eləsin. Allah dünyasını dəyişmiş olan bütün şəhid ataların ruhu şad olsun. Amin. İtkin şəhidlərimizin xəbəri gəlsin, valideynlərin gözü yığılsın. Nə deyək? Allah elimizi, obamızı ağırlı, acılı günə yaşatmasın. Göylər cəmaatına xoş günlər arzulayıram. Bütün elmi obama xoş günlər arzulayıram. Burada bütün dövlət qurumlarına da öz təşəkkürümü bildirirəm. Allah hərbçilərimizi qorusun, Amin. yurdumuzu, obamızı qorusun. Çox sağ olun. Təşəkkür ederim İmran müəllim. Çox sağ olun. Hörmətli cəmaat. Siz bilirsiniz, Göylər kəndinin can nümayəndəsinin sədri ilk dəfə iştirak eləyir. Bizi ilə. Üzü olub, tədbirlərimizdə olub, amma bu səpkidə olmayıb. Allah'tan arzu edirəm ki, həmişə xeyir işlərdə iştirak eləsin. Bundan sonra Göylər cəmaatının xeyir işlərində iştirak eləsin. Elə bu baxımdan da sözü hörmətli Məhəmməd müəllimə verirəm, buyursun. Mən də tədbir iştirakçılarını salamlayıram. Ağarca mənim çox sağ olun. Söz verdiyinizə görə şəhid ataları, şəhid anaları hər birinizin qarşısına baş əyirəm, əllərimizdən öpürəm. Əmə qeyd elədi, biz 30 illik həsrəti, 30 illik niyyətimizi sonunda 2020-ci ildə məhz xalqımızın, dövlətimizin birliyi sayəsində və şəhidlərimizin sayəsində həsrəti son qoyduq. Və buna görə də hər bir halda şəhidlik zirvəsi uca bir məqamdır, uca bir zirvədir. Bu hər kəsə nəsib olmur. Hər bir halda valideynlər üçün bu bir qürur mənbəyidir. Düzdür, mənəvi olaraq ağır olsa da, çətin olsa da, amma çox qürur verici bir hissdir. Allah bir daha şəhidlərimizə rəhmət eləsin. Amin. Çox sağ olun, Ağarca mənim. Təşəkkür edirəm. Çox sağ olun. Göylər kənd Bələdiyyəsinin sədri həmişə yanımızda olmuş Çingiz müəllim, buyurun. Çox sağ olun Ağarca müəllim. Mən də hər birinizi salamlayıram. Allah sizdən razı olsun. Həmişə bizim yanımızda olmuşsunuz, şəhid ailələrinin yanında olmuşsunuz. Cəmaatımıza minnətdarlığımızı bildiririk. Bugün əziz gündür, baba qardaşımızın əziz xatirəsini yad edirik. Onun qardaşına, İlham qardaşa başsağlığı veririk, bacısına. Başsağlığı veririk. Allah rəhmət eləsin. Şükürlər olsun ki, 3 il öncə bu qardaşımızı da bu torpağa, Göylər kəndinə, bu qəbristanlığa gətirdik, dəfn elədik. Digər itkin düşən şəhidlərimiz tapılsın, xeyirlisi ilə tapılsın daha doğrusu. Allah sizdən razı olsun. Əlbəttə ki, bu məqam bizim şəhid evlatlarımızın gücü sayəsində, qəhrəmanlığı sayəsində baş verirdi. O torpaqlarda bu gün quruculuq işləri gedir. Hamısı o qəhrəman evladlarımızın sayəsindədir. Onların bu qəhrəmanlıqları gənc nəslə ötürülür, ötürüləcək də. Onlar haqqında dastanlar yazılacaq da. Biz həmişə sizinləyik, onların xatirəsi biz üçün əzizdir. Həmişə xatirələri anılacaq. Şəhid valideynlərinə, şəhid analarına, şəhid atalarına bir daha minnətdarlığımızı bildiririk. Allah sizə səbir versin. Bundan sonra xeyirli günlər görək. Təşəkkür edirəm. Çox sağ olun Çingiz müəllim. Mən qeyd elədim hörmətli Aqil müəllimi. Aqil müəllim, buyur, söz sizdədir. Çox sağ olun Ağarca müəllim. Hörmətli qonaqlar, əziz və dəyərli şəhid ailələri. Mən də hər birinizi Şamaxı rayon icra hakimiyyətinin başçısı, hörmətli Tahir müəllimin adından, rayon icra hakimiyyətinin kollektivi adından salamlayıram və başda bütün şəhid ailələrinə dərin üzündən başsağlığı verirəm. Bu günlərim baba qardaşımızın anım günüdür, onun torpağa dəfn olunduğu gündür. Mən qeyd eləmək istəyirəm ki, 1-ci Qarabağ müharibəsində 44 günlük vətən müharibəsindən daha çox insan döyüşdü, daha çox oğul döyüşdü, daha çox şəhid verdik. Çünki nizami ordunun olmaması, həmin o nizami ordunun başında bir sərkərdənin olmaması ucbatından həm qat-qat artıq şəhid verdik, həm də 20% torpaqlarımız işğal olundu. Məhz 44 günlük vətən müharibəsində, bu 44 günlük vətən müharibəsində bu zəfərin memarı
bir mənalı şəkildə başda şəhidlərimiz olmaqla Ali Baş Komandanımızı və Nizami ordumuzdur. Bir mənalı şəkildə bu qələbənin memarı bizim Azərbaycan ordusudur, şəhidlərimizdir. Və onların sayəsində 30 il belə deyək, itkin düşmüş bizim şəhidlərimiz və onlardan da biri baba qardaşdır. Onun nəşi tapıldı, öz doğma ata ocağına gətirildi və kənd qəbirstanlığında dəfn olundu. Anasıyla görüşdü. Bəli. Mən bir daha bütün şəhidlərimizə uca Allahdan rəhmət diləyirəm. Ailə üzvlərinə, yaxınlarına səbir, dözüm arzulayıram. Təşəkkür edirəm, hörmətli Aqil müəllim. Təşəkkür edirəm. Şəhid atası, bayram buyur. Bayram. Mən də bütün tədbir Hazır iştirakçılarını Rəşkan baba. salamlayıram. Allah sizdən razı olsun ki, nə soğuk, nə isti bilmədən həmişə bizim yanımızda olmuşsunuz. Baba qardaşımızın Allah yerin cənnət eləsin. Onun timsalında bütün şəhidlərə Allahdan rəhmət diləyirəm. Təcəri İlham qardaşım. Allah sizə sənin timsalında ailə özün hamısına səbir versin. Sağ olun. Təşəkkür edirəm. Xan baba. Buyur. Namaz hazırlaş. Ağsaqqal, çox sağ olun. Mən də bütün tədbir iştirakçılarına salamlayıram. Baba qardaşımın timsalında Allah bütün şəhidlərimizə rəhmət eləsin. İlham qardaşıma, bütün ailəsinə Allahdan səbir diləyirəm. Allah səbir versin. Allah bütün itkinlərimizin, valideynlərinin o günlər olsun, hamısının gözü yox olsun. Nə deyim Allah? Allah səbir versin. Təşəkkür edirəm. Namaz. Tavuk hazırlaş. Allah səbirci versin, bazını versin, məkanı cənnət olsun. Qalan balalarımızı saxlasın. Allah yerin cənnət. Təşəkkür edirəm. Tavuk. Şəhid atası. Çox sağ ol Ağsaqqal. İlham qardaş. Allah səbirci versin. Mən yaşdım deyil. Baba qardaşımın da yeri cənnət məqamıcı olsun. Həmin nəvəsinə də Allah günahlarını bağışlasın. Allah səbirci versin. Cəmi şəhidlərimizin yeri cənnət məqamıcı olsun. Təşəkkür edirəm. Qədirə müəllimə danışdı, amma indi mənə işarə eləyir yoldaş ki, Vasif işarə eləyir ki, müəllimə danışıb. Sağ ol. Sən buyur. Arza müəllim, söz verdiyinə görə çox sağ ol. Mən bütün şəhid valideynlərinin qarşısında baş əyirəm. Allah o şəhidlərimizin ruhunu şad eləsin. Bu baba qardaşımızın bu günləri burada anım günüdür. Baba qardaşımızın qardaşlarına, bacılarına başsağlığı verirəm və çox gözəl qiymət verdin ki, İlham həm qardaşdır, həm valideyndir babaya. İlham çox zəhmətkeş, pehlivan istəkli olandır. Bir məsələni qeyd edeyim Ağarza müəllim. Bu mehribançılıq, vətənpərvərlik ana ailəsindən başlayır. Müəllim sinifdə onlarla, yüzlərlə şagirdə dərs deyir. Amma bunların içində vətənpər var, çoxdur. Amma qəhrəmanlar, şəhidlər azdır. Mən xahiş eləyirəm. Həmin o dərs deyən müəllimlər və o valideynlər də mərasimlərdə iştirak eləsinlər. Unudulmasın bu mərasim. Şəhidlərə yenə də mən deyirəm, sizin qarşınıza baş əyirəm. Allah bütün şəhidlərimizə rəhmət etsin. Təşəkkür edirəm. Babanın sinif yoldaşları var burada. Ya hamısının adından bir nəfər çıxış eləsin, ya hamısı çıxış. İcazə verirəm, hamısı çıxış eləsin. Buyurun. Hamınızı salamlayıram öz adımdan, sinif yoldaşlarımın adından, İlham qardaşıma, onun bütün ailə üzvlərinə başsağlığı verirəm. Allah babaya rəhmət eləsin, bütün şəhidlərimizə Allah rəhmət eləsin. Qazilərimizə, əskərlərimizə, veteranlarımıza Allah ömür versin. Ağsaqqal icazə versin, şəhidimizin şəhərindən yazdığım şeiri oxuyaram. Yaxşı şeirdirsə, salamat. Mən pis şeir yaza bilmirəm, nə də ağzıma Allah yolu qoyanadandır. O şeirləri yaxşı şeylərdir. Sənə baxıram məzar daşına, görən nələr gəldi sənin başına. Ömür demək olmaz keçən yaşına, şəhidim igidim baba qardaşım. Bu yerdə biz bir yerdə oxuduq orada məktəbi, biz bircə yaşadıq sevinci qəmi. Hərənin bir yana düşdü qədəmi, şəhidim igidim baba qardaşım. Sən bu vətən üçün getdin döyüşə, düşmənin canını saldın təşvişə. Cəsurlar qayıtmır dostum həmişə, şəhidim igidim baba qardaşım.
Yolunu gözlədi qohum qardaşın, sənə həsrət qaldı dostun yoldaşın. Ürək ağrısıyla yandı sirdaşın, şəhidim, igidim, baba qardaşım. Sən vətən uğrunda olsan da fəda, 30 il gəlmədi səndən səs səda. Bu iller el oban qaldı cəfada, şəhidim, igidim, baba qardaşım. Bəxtiyar söyləri gözlərində yaş, belə mənzərəyə ağlayar dağdaş. Hamıdan yüksəksən, hamısan da baş. Şəhidim, igidim, baba qardaşım. Şəhidim, igidim, baba qardaşım. Qulaq asmamız qiymət vermir heç vaxt. Təşəkkür edirəm. Allah şehir. Səhv elə. Yoxdur danışmaq istəyən. Danışmaq istəyən bəlkə varsa buyursun. Cəmi şəhidlərimizi həyata gətirən valideynlər var. Atalar, analar. Onların hər birinin demək, rəhmətə gedənləri var da. Rəhmətə gedənlərin Allah təqsiratların, günahlarını bağışlasın. Qalanların, valideynlərinin Allah günahlarını təqsiratlarını bağışlasın. Sözüm bu idi. Çox sağ ol, yaxşı. Təşəkkür edirəm. Mənə məlumat verirlər ki, 2 nəfər şehirdən var balalarımızda. Kimdir onlar gəlsin bura? Biri elə balaca İlham. Geç tərəf, hə. Hə, o bura hanı? Hə. Hə. Bu vətəni bütöv tutan, alnımızdan leçə yağan, şirin canın vətəndə qoyan, şəhidlərə borcluyuq biz. Şuşa, Laçın və Zəngilan, Ağdam, Ağdərə, Qovşa. Şəhərlərə bayraq sancan, şəhidlərə borcluyuq biz. Hər rayonda izin qoyan, yağı qəlbə xof yayan, bizə bu hissi yaşadan şəhidlərə borcluyuq biz. Tələssin, vərəklə oxu. Bu qədər idi. Hə, bu qədər də çox sağ ol, təşəkkür edirəm. Çox sağ olun bala, hər birinizə təşəkkür edirəm. Sizi hazırlayan müəllimiyə təşəkkür edirəm. Sağ olun, çox sağ olun, hörmətli cəmaat. Əziz Göylər cəmaatı, mən Göylər cəmaat deyəndə çox belə sirkələnirəm. Bütün vücudum sirkələnir, onu görə uşaqlığım bu tərəfdə keçib. Göylər cəmaatı qədir bilən cəmaatdır. Göylər cəmaatı haya gələn cəmaatdır bir sözlə. Ona görə də bax gəldiniz, haya gəldiniz bu günləri. Bu çətin məqam, bu günləri çətin idi. Dünən belə, bugün belə. Mən də dünən dayanmamışam dünəndən. Baba bu kini dəqiqə başı zəng eləmişəm. Hər dəfəndə mənə hələl yoxdan o icazə verirəm. Mənə biraz da danladı, haqlıdır. Mən burada olmalıdım, mən sizin qarşınızda olmalıdım. Mən axşam o dəfində iştirak eləməlidim. Amma mənə İlham dəqiq məlumat vermədi ki, haçan gələcək. Bir vaxtı zəng elədi ki, artıq uzay dəfn olunub. Mən də götdüm, qalibə zəng elədim və eləcə də Natiq müəllimə zəng elədim. Ona görə də Allah təala sizi şadlıq versin, hörmətli Göylər cəmaatı, əziz şəhid ataları, hörmətli şəhid anaları. Bugünkü gün çox gözəl gündür, çox xoşbaxt gündür. Ona görə ki, biz babanın bu günləri, bu təmtəraqla, bu gözəlliklə, bu şərafətlə ki, biz onun anım gününü qeyd edirik, bunun valla heç bir söhbət ola bilməz. Bunun da misli yoxdur. Hamısı bu sizin qüvvənizdir, hamısı bu sizin gücünüzdür, hamısı bu sizin hörmətinizdir. Hörmətli cəmaat, əziz şəhid ataları, hörmətli şəhid anaları, hər öz qısa müddətdə şəhid ataları özlərini çatdırdılar ağsaqqallarına və eyni zamanda tədbir yerinə. Mən sizin hər birinizə təşəkkür edirəm. Hər birinizə minnətdaram, hörmətli cəmaat, əziz xalqım, elə deyək. Əziz Göylərin rəhbərləri, icra nümayəndəsi, bələdiyyə və elə də Aqil müəllim, sağ olsun, dünəndən mən əlaqə salacaq saqqal. Nə vaxtı, necə səhər, necə falan, hamısına mən istiqamət vermişəm, o yekəli çıxmasın. Birbaşa o hüzür yerinə gedəcək. Hamımız belə topa, bir yerdə orada İlhama başsağlığı verib, onun anlaşma zaman eləsin. Təşəkkür edirəm hər birinizə. Sağ olun, selamat kalın. Ver duvar başına. Amin. Varıp qoxulu o yollar, səni bəs nə vaxt qaytarar. Səndən təsəlli bir zabit mundiri,
cüt ulduzlu aylı pagonlar, senden teselli bir zabit mundiri, bir cüt ulduzlu aylı pagonlar. Ay vermene Cenab leytinant, ay vermene leytinant. Hoş müjdeli bir savaştan pay vermene leytinant. O gün gelecek, gəm yemə, gəm yemə. O vaxt dönəcəm mən sənə, mən sənə. Hələ yad əldədir yurdumuz, yuvamız. Bitib tükənməyib o qan davamız. Hələ yad əldədir yurdumuz, yuvamız. Bitip tükenmeyip o kan davamız. Ay vermene Cenab leytinant, ay vermene leytinant. Hoş müjdeli bir savaştan Allah padişahına, kovma grevesine sabır versin. Allah rahmet eylesin. Yeri nurlarında olsun. Rahmetli babayla bizim hamımızın çok tecrübeşleri oldu. Allah cümlesin. Allah hamımızdan razı olsun. Hamımızın sevimli bir insanıydı. Bir de her anın bir kısmeti var hayatta. Allah var rahmet eylesin. Size sabır versin, mekanı cennet olsun. Allah cümlesin. Allah razı olsun. Sinif yoldaşımız, baba kimi insanlar da tapılıb gəldi öz vətəninə, vətəndən də öz elinə, obasına. Allah rəhmət eləsin. Allah canınızı sağ eləsin. Allah hamımızdan razı olsun. Çox sağ olun. Allah səbrinizi versin. Allah canınızı sağ eləsin. Biz o ölünce unutmayız. Biz ölünce hansımız qalıb axirətdən gəlib bu Allah canınızı sağ eləsin. Allah kömək etsin. Allah razı olsun. Ziyarət edəcək. Şimdi kimin müydək başa düşürür? Gecəli adamdır ki, sinif yoldaşı Bəxtiyardır. Bütün şəhidlərə Allah rəhmət eləsin. Hamısının sinif yoldaşı var. Sinif yoldaşı Bəxtiyar öz sinif yoldaşına şeir qoşub şəhid. Allah Bəxtiyarına canı sağ eləsin. Allah kömək etsin. Allah rahmet eylesin. Baba bizi için vallahi ay vermene leytinant. Hoş müjdeli bir savaştan pay vermene leytinant. Ay vermene Cenab leytinant, ay vermene leytinant. Hoş müjdeli bir savaştan pay vermene leytinant. Ay vermene Cenab leytinant, ay vermene leytinant. Hoş müjdeli bir savaştan pay vermene leytinant.